ne pazar, ondan on kiye. Şen bazarda en şen bazar səhəri yaşanacaq bugün. Sabahınız xeyir olsun əziz izləyicilərimiz və bir ay boyunca səbirlə, təmkinlə oruç tutan əziz millətim. Sabahın bir daha xeyir olsun. Və 11 ayın sultanı olan Ramazanı gözlədik, gəldi çıxdı və artıq bir göz qırpımında da yavaş-yavaş onu yola salacaq. Amma bugün məhz o gündür ki, oruç tutanlar sizin bayramınızdır, Ramazan bayramınızdır. Və elə bu səhərdə üzümüzdə təbəssüm, ürəyimizdədir o ən xoş duyğular, ən xoş niyyətlərlə hər birinizə konsert dadında bir səhər yaşadacaq. Ona görə də televizorların səsini biraz açın, musiqini hiss edin, həm ruhunuz qidalansın, həm də bu bayram səhərini özəl duyun, hiss edin. Biz başladıq, sabahınız xeyir olsun. Onun adı Aynur, özündən Nur. İnan onu, unutmaq onu. Adı Nigar, özü də Hüsünkar. Şirindi sevgim.
o sonluqla da bir daha sabahın xeyir olsun. Sabahın xeyir olsun Zümrüd əzizim. Mən bu gözəl gün, bu bayram günü bizim tamaşaçılarımızı, xalqımızı, millətimizi, elimizi, obamızı, müsəlman dünyasını təbrik edirəm. Allah tutduqları orucları qəbul eləsin. Allah bütün niyyət arzularına çatdırsın inşallah. Bəli, bir ay boyunca səbirlə, o bayaq dediyim kimi təmkinlə dua edən, niyyət tutan, oruç tutan bir ifaçımız Samir Piriyev. Sən də bayramın mübarək olsun. Çox sağ ol, əzizim. Və təbii ki, Samirin də timsalında bütün oruclu olan şov əhlimizin də bayramı mübarək olsun. Allah hamının, sən yaxşı niyyət əməldirsə, hamının o yaxşı niyyət əməlinə çatdı. Adam var ki, deyirsən ki, hamı olmaz deməkdir, niyyəti üzə çatdı. Bəlkə o niyyəti bizdir, bizdir. Amma yaxşı niyyətdirsə, ümumiyyətlə, həm özünə, həm bütünə, yəni cəmiyyətə ziyanı yoxdursa, qoy niyyəti həyata keçsin. Ən çox sevdiyim bir alqış, bilməm, alqış da gedir, arada onu başqa cür düşünənlər də olur. Ən sevdiyim dua bilsən nədir? Allah hamının ürəyinə görə versin. O, biraz, o, hər adam onu qəbul eləmir o sözü. Elə adam var ki, deyir ki, hətta oğlum şahid olmuşam. Ki, qurmam, o sözü demədi. Deyirsən, nə bilsən, mənim arzum nədir, kimə qarşı? Ona görə, o deyir, kim mənə nə arzulayırsa, Allah onun 10 qatını onun özünə çevirsin. Allah onun özünə qismət eləsin. Ümumiyyətlə, Ramazan ayı elə bir aydır ki, biz onsuz da paylaşmağı, yardımlaşmağı sevən bir xalqıq. Amma sırf bu bir ay boyunca elə bir az daha doğmalaşırıq. O ailəmizi ətrafımıza yığmaq baxımından, o kimisə xeyir duasını almaq üçün yardımlaşma baxımından elə bir az daha kövrək oluruq, başqa cür oluruq bu ay. Çox qəribədir 2020-ci ildə məhz bax bu pandemiya dövrüdə bu Ramazan ayına tükrəlmişdən gəldi. Həm təbiətdə arınma getdi. Həm də insan olaraq bizdə arınma gedir. Ruhumuz arındı. Ruhumuz, daxilən fizioloji durumumuz da, yəni bu çox yaxşı şeydir. Ona görə deməyiblər ki, 12 ayın o bir ilin sultanı deyiblər də bu ayın. 11 ilin sultanı, bəli. Biz söhbətə az yer ayırırıq, musiqiyə çox zaman ayırmaq istəyirik bu səhər. Əyləncəyə və bayram efirinə davam. Çox çətindi sevməyim, istəyirdim sevməyim. Çox tez oldu getməyim, düşünürdüm valla getməyim. Cəhd elədim yox deyim, dedin başqa yox seçim. Arzuladım unudum, amma yenə mahnı oxudum. Səni kitab kimi oxudum, oxudum, səni mahnılarda oxudum. Çox dərindi sevməyim, mümkün deyil sevməyim. Düşünürdüm getməyim, şükür alınmadı getməyim. Dedin başqa yox seçim yenə, istəmədim yox deyim sənə. Mən özümü unutdum, yenə sənə mahnı oxudum. Oxudum səni kitab kimi oxudum. Oxudum səni mahnılarda oxudum. Kitap kimi oxudum, oxudum.
mahnılarda oxundum. Təzə bu il əslində düşdü ya sənə. Bu il Sami Priyevə düşdü. Həm sənət baxımından, həm gördüyünüz kimi xarici görünüşü baxımından. Bütün kilolar getdi. Və biraz da janrı dəyişdi. Daha müasirləşdi, daha pozitivləşdi. Allah o üzündəki gülüşü heç vaxt əksik eləməsin. Ay Zümr, Allah səni qorusun, Allah səni balavı qorusun, ailəvi qorusun. Mən arzu eləyirəm ki, bax necə deyim, həmişə ölkəmizdə, elimizdə, obamızda belə əmin-amanlıq olsun. İnsanlar gözəl olsun, gözəl düşünsünlər, yaxşı dualarımızı Allah qəbul eləsin. Bir daha bayramımız mübarək olsun. Bayramı çox uzun uzadı danışmayayım. Bayramı mübarək olsun. Mən yavaş-yavaş gedim, bahəm olsun əzim. Bəli, Samirin də dediyi kimi, biz bu il əslində dünya olaraq çox gərgin anlar yaşadıq, gərgin günlər yaşadıq və təbii ki, bu günlərin də bitməyini heç kim deyə bilməz və bizi heç kim gələcək olan fəlakətlərdən sığorta eləyə bilməz. Amma yaşadığımız bu son aylar bizə nələri öyrətdi, nələrdən dərs çıxarmağa çalışdıq, əzizlərimizin, sevdiklərimizin qədrini necə iki qat bildik, sağlamlığımızın qeydinə necə iki qat baxdıq, bax elə mənə gəlir ki, Ramazan da, mübarək Ramazan da elə bir anda bizimlə oldu ki, Allah Taala bütün dualarımızı, bütün o şükürlərimizi qəbul etdi, qəbul edir inşallah. Və necə deyərlər, sağlamlığımızın qeydinə isə biz bugün və yaxud da dünən qalmalı deyilik. Sağlamlığımızın qeydinə ömrümüzün son gününə qədər qalmalıyıq. Nəinki özümüzü, ətrafımızı, ailəmizi də qorumalıyıq. Necə deyərlər, əgər təmizlik imanın yarısıdırsa, əmin olun ki, orucluq da səbrin yarısıdır deyiblər. Səhər-səhər isə yenə musiqi sədaları ilə hər kəsi əylənməyə və dincəlməyə dəvət edirəm. Heç zaman solmaz gülüm, arzum muradım mənim, sənsiz mənim nə günüm, həyatım mənim. Heç zaman solmaz gülüm, arzum muradım mənim, sənsiz mənim nə günüm, həyatım mənim. Vətən eşqindən əzəl, əzəl görmədim, dünyada səndən gözəl, gözəl görmədim. Azərbaycan, Azərbaycan, şərəfim canım, sənsən eşqim adım sanım Azərbaycanım. Azərbaycan, Azərbaycan, şərəfim canım, sənsən eşqim adım sanım Azərbaycanım. Vətən, gecəm gündüzüm vətən, ilk eşqim son mənzilim, hər sözüm vətən. Aranım düzüm vətən, gecəm gündüzüm vətən, ilk eşqim son mənzilim, hər sözüm vətən. Vətən eşqindən əzəl, əzəl görmədim, dünyada səndən gözəl, gözəl görmədim. Azərbaycan, Azərbaycan, şərəfim canım, sənsən eşqim adım sanım Azərbaycanım. Azərbaycan, Azərbaycan, şərəfim canım, sənsən eşqim adım sanım Azərbaycanım.
Azərbaycan şərəfim canım. Sənsən eşqim adım sanım Azərbaycanım. Azərbaycan, Azərbaycan şərəfim canım. Sənsən eşqim adım sanım Azərbaycanım. Azərbaycan, Azərbaycan şərəfim canım. Sənsən eşqim adım sanım Azərbaycanım. Azərbaycan, Azərbaycan şərəfim canım. Sənsən eşqim adım sanım Azərbaycanım. Azərbaycan. Can Azərbaycan. Can Azərbaycan. Vallahi, həqiqətən də o qədər fərəhlə, o qədər ürəklə bu Azərbaycan sözü hamımız deyirik. Üzümüz gülür. Üzümüz gülür. Fəxr edirəm ki, doğrudan da fəxr edirəm ki, Azərbaycanlıyam. Bəli, önlərdə olsun həmişə. Bəli, biz ümumiyyətlə ağzı dualı millətik. Şükürü bilən milləti, şükür edən milləti. Gözəl o Ramazan ərəfəsində, Ramazan vaxtında baxmışır, insanlar daha da gözəlləşir, daha da saflaşır, daha da yaxşı olur. Ən sevdiyim xüsusiyyətimiz bilirsən nədir? Biz insanlar olaraq bir-birimizə can deyib can eşitməyə bilirik. Bəli. İndi başqa o olur da arada inciliklər filan. Amma yenə də salam, necəsən, Allah canını sağ eləsin sözlərini o dilimizə gətirə biləcək insanları. O çox gözəl bir şeydir, doğrudan da. Ramazanın mübarək olsun, mübarək Ramazan ayın. Bizi izləyənlərin, bütün bizi izləyənlərin Ramazanlarını təbrik edirəm. Həmişə süfrələriniz bol olsun. Bərəkətli olsun, ruzulu olsun və Allah-u Teala həmişə də dualarımızı eşitsin. Bu səhər elə bir səhərdir ki, artıq o yayın da başlanğıcı, qan qaynıyır. Evdə o deyir, o xoş niyyətlər, xoş dualar, xoş avuhava və Allah-u Teala bütün pislikləri, bütün o xəstəlikləri evimizdən, yaxınlarımızın, əzizlərimizin ətrafından uzaq eləsin. Və bir də səhər hava gözəl olanda pəncərələri açıb o təmiz havanı evləyəcək. Ürəyimizə qəbul edirik. Bir tərəfdən də Xəzər televiziyasını qoymuşuq. Orada Şən Bazar gedir. Oxuyur Pərviz Abdullayı. Ona görə də beğenirik. Musiqinin səsini artırırıq. Artırırıq. Meydan könül küstü sana sarıldı. Geldim deyip durdum, niye gelmedin? Andım seni, bana neyler darıldı. Bildim deyip durdum, niye gelmedin? Meydan könül küstü sana sarıldı. Geldim deyip durdum, niye gelmedin? Andım seni, bana neyler darıldı. Bildim deyip durdum, niye gelmedin? Perişandır könül perişan amma. Güzel kız koşarsan derdimi bilsen. Gel bu ya dillerden şenliğim olsan. Geldim deyip durdum, niye gelmedin? Bildim deyip durdum, niye gelmedin? Ben inlemem her bir ufak yaradan. Benim gönçem gülmüş bahar olmadan. Birleşin dedi ki bizi sevip yaradan. Bildim deyip durdum, niye gelmedin?
Artık benim yarım değil hayalım. Hiçbir kaşa benzetmerem hilalı. Bir deliyem sana meftun olalı. Bildim deyip durdum, niye gelmedin? Perişandır könül perişan ama güzel kız koşarsan derdimi bilsen. Gel bu yad ellerden şenliğim olsan. Geldim deyip durdum, niye gelmedin? Bildim deyip durdum, niye gelmedin? Ben inlemem her bir ufak yaradan. Benim gönçem gülmüş bahar olmadan. Birleşin dedi ki bizi sevip yaradan. Bildim deyip durdum, niye gelmedin? Qeyd eləməliyəm ki, bu gözəl əsər Aygün Səmədzadənin əsəridir və çox Əhməd Cavadın sözlərinə, onun həyatından bir mahnıdır və çox sevinirəm ki, bu bir film, o Əhməd Cavadın həyatından olan bir filmdə bizim bu mahnı ilə soundtrack olub, onun müsiqisi olub. Layihə də hazırlanır. Və yeni bir layihə hazırlanır. Əhməd Cavada həsr olunur və gözəl mahnılar var orada. Buradan bir daha. Ürəyinə sağlıq. Bütün gözəl insanları salamlayırıq və bayramların təbrik edirik Aygün Səmədzadənin də. Pərviz Abdullayev, sən də o ifa edən, onu duyan, hiss edən ruhuna, ürəyinə sağlıq. Müşayiət etdim mən, təbii ki. Və əslində, bir çoxları hal-hazırda kövrəldi. Ən çox da bizim nənələrimiz, babalarımız, analarımız, atalarımız. Niyə gəlmədin sözü əslində o qədər təsirlidir ki? Çünki gözü yolda qalan bizim axsaqqallarımız, ağbeyçələrimiz var. Gözü yolda qalan, yəni doğmalarının yolunu səbirsizliklə gözləyən insanlar var. Allah-u Teala, yəni bu mübarək ayda heç kimi bir-birindən ayrı salmasın. Hamı gəlsin, hamı getdiyi yerdən gəlsin, qayıtsın və sevdiklərinin yanında olsun inşallah. Təşəkkür edirəm. Çox danışmıyım. Var ol, səhər səhər. Çox danışsam bu dəqiqə kövrələ bilərəm. Görüşürük. Amma bu səhər bayramdır və biz hər yaşa xitab eləyən bir sənətkarı dəvət eləmək istəyirəm. Çünki balacadan tutmuş böyüyə qədər ən çox da bizim hal-hazırda evdə əyləşən, bu bayram səhərində musiqi duymaq istəyən, ruhu mahnı ilə, musiqi ilə bəslənən axsaqqallarımız, ağbirçəklərimiz və təbii ki, elə hər kəs səhər-səhər bir az da Mirələm ifası dinləyək, deyilmi?
xoşbaxtam ki, sanki ucadağam mən. Elə bil ki, ilk dəfə oturmuş uşağam mən. Elə bil ki, ilk dəfə oturmuş uşağam mən. Mən istəmirdim, ey mahnının. Sabahın xeyir olsun. Sabahınız xeyir olsun, Zümrüt xanım. Salamlayıram sizi, bütün kollektivi, Xəzər Mediasını salamlayıram. Bayramların təbrik edirəm.
eləcə də bizi izləyən tamaşaçılarımızın, xalqımızın bu müqəddəs Ramazan ayı mübarək olsun. Arzu edirəm ki, gələn ildə Allah qismət eləsin bu Ramazanlığı bizlərə inşallah. Ay, ay. Amin, amin, amin. Xoş gəldin. Xoş gəldin. Çox da belə yaxşı gəldin. Səhər-səhər. Mən əminəm ki, hamının ürəyincə oldu. İndi musiqinin də səsini açmışdılar. Heç narahat olmayın. Biz hələ davam edəcəyik. Və bax, bayaqdan deyirik ki, biz xalq olaraq, millət olaraq, maşallah olsun ki, dua eləməyi, şükür eləməyi bacaran bir millətik. Bax, elə bizim bir xalq olaraq da, Mirələm kimi sənətkarlarımız var. Mirələm kimi oğullarımız var. Ve ona göre de emin ol ki, mən bir izleyici kimi çok xoşbəxtəm. Teşekkür ederim. Var olun. Karşılıklı da siz sağ olun ki, değer, kıymet verirsiniz. Ve Xəzər Televiziyası həmişə biz ifaçıları dəvət edirlər. Ve sizler teşekkür ederim her birisine. Ailəsinə bağlı. Vətəninə bağlı, millətinə bağlı, Allah var eləsin, Mirələm kimi, elə Mirələnin də timsalında bizim bütün sözün əsl mənasında sənət adamlarını. Yani, başqa da heç nə demirəm. Var olasan, o səsindən Allah da Allah bizi məhrum eləməsin. İndi deyirlər, sən sus qoy oxusun, susuram, oxu. Tapılan değil, hiçbir hazine.
hər janrdan, hər ifadan bugün bax belə qonaqlarımız var. Var olasan. Siz sağ olun, siz sağ olun. Mən bir daha təşəkkür edirəm. Dəvətə görə bu gözəl bayram günündə dəvət eləmişsiniz bizi. Və sənətçi dostlarım da burada gördüyüm hər birisini salamlayıram. Bayramlar mübarək olsun. Məli, bu elə bir bayramdır ki, yenə bizi bir araya gətirməyə bacarır. Ən müqəddəs bayramlarımızdan biridir. Bəli, ən müqəddəs. Ən müqəddəs bayramlarımızdan birincisidir və ümumiyyətlə mən hər dəfə sevirəm bunu deməyi və özümə də bir borc bildirəm ki, deyim ki, biz gücümüzü birlikdə təqdim eləməyi bacaran insanlarıq və elə musiqidə də, bizim elə muğamımızda da necə ki, gücü bizim muğam ifaçılarımız bir araya gələrək gücü birləşdirdilər və bizim muğamımızı da dünyada tanıtdılar. Elə buna görə də biz əmin olaq ki, nə qədər bərabərik, nə qədər gücü bir araya gətiririk, biz heç bir zaman yəni uduzmayacaq. Əlbəttə, biz muğam ifaçıları təbii ki, dövlətimizin birinci vice-prezidenti Mehriban xanıma təşəkkür edirik ki, muğamımızı çox yüksəklərə qaldırdı, biz gənclərə böyük təkən oldu. Və çox sevindirici bir haldır ki, elə gənclərimizin çoxu da bugün muğam ifaçılığına üstünlük veriblər. Yəni, bəzilərinə sorsan, xanəndə olmaq istəyirəm, muğam oxuyacağım, hətta muğam artıq dərslərini alanlar belə var. Amma əvvəllər bu fikirlər bilirsən ki, yox idi. Hamı uşaqlıqda, başqa-başqa sahələrə üstünlük verirdilər. Yaşasın bizim muğamımız, yaşasın Azərbaycanımız və yaşasın əsl musiqiyə dəyər verən hər kəs. Düşüb yada neyləyim Barlığımı salıb oda neyləyim Həyatımı verib bada neyləyim Xatirələr yetmir dada Qoşa deyib gülərdik Bağçamızda tər gülləri dərərdik Ömrümüzə gül çələngi hörər Xoşbəxtləri xoşbəxt idik Oh,
apardın hamını. Emin ol ki, indi ekran karşısında bizi izleyen hamını apardın. Uzaqlara apardın. Xatirələrə qərq oldular. Amma xatirələr də əslində insanı biraz o öyrədən bir şeylərdir. Xatirələr olmasa, o yadda qalan xatirələr ki, yadda qalan tarixləşmiş insanın həyat yolu var. Onlar olmasa, insan yaxşı mənada doğru addım ata bilməz. O ağrılı, acılı günlər, təbii ki, yaxşılı... Düzgün dərs çıxartmaq lazımdır da onlardan da. Əlbəttə. Düzgün dərs çıxartmaq lazımdır. Daha ümidlə, daha güləriz baxmaq lazımdır gələcəyə. Yığışdırırıq bütün bu xatirə söhbətlərini. Mən təşəkkür eləmək olar. Mahnını ərsiyə gətirib mənim dostum, qardaşım Ruslan Əhmədoğlu. Ona təşəkkür eləyirəm. Ruslana yaraşan bir tərzdir. Çox gözəldir. Ağzına sağlıq, ürəyinə sağlıq, ruhuna sağlıq. Nə yaxşı ki, bir daha qeyd edirəm. Nə yaxşı ki, Mirələm kimi bizim sənətkarlarımız var. Biz isə musiqilərlə, təbii ki, ifaçılarla hələ davam edəcəyik. Bizə yeni qoşulanlar varsa və o hələ də keçmişə qayıdıb o xatirələrin içindən çıxa bilməyənlər varsa, xatirələri artıq geridə qoyun. Çünki keçmiş özü də geridə qaldı. Keçmişi unudun, geçsin, bugünlə yaşayın. Hətta deyərəm ki, bugün üçün və sabah üçün də yavaş-yavaş qollarınızı çırmalamağa başlayın. Ramazan ayımızda oruç tutan hər kəsi bir daha ürəkdən təbrik edirəm onların səbrinə görə, onların təmkininə görə. Və bugün sizin gününüzdür, bugün hamımızın günüdür və bu müqəddəs günümüzün də elə ilk necələrlər səhər açılandan o ilk saatlarındakı konsert avahavası ilə birazdan yenə davam edəcəyik. Sabahınız bir daha xeyirli uğurlu olsun. Bəli, bugün doğrudan da üzümüzdə gülüş var, ruhumuzda bir təbəssüm var. Çünki 11 ayın sultanı olan Ramazanı səbirsizliklə gözləyib, öz orucunu tutan, dualarını edən, niyyətləri həyata keçsin deyə Allaha dualar edən hər kəsin bugün bayramıdır. Bəli, o 11 ayın sultanı gəldi və bir göz qırpımında da getməyə hazırlaşır. Amma o getsə də bizim bu bir ay içərisində yenə öyrəndiyimiz səbir, o niyyətlərimiz, duamız və şükürlərimiz yenə də bizim ürəyimizdədir. Və biz ümumiyyətlə şükür eləməyi də hər gün bacarmalıyıq. Ramazan bərəkətli, ruzulu bir aydır və elə iftar süfrələrində də necə ki dostlarımız, necə ki ailəmiz bir masa ətrafına toplaşıb, olduğundan bir tikə yiyib, o necə deyərlər iftarda olaraq hər bir şey insana o qədər bərəkətli görsənir ki, süfrədə az neymət də olsa biz onu o qədər çox görürük ki, ona görə də Ramazanın bərəkəti, ruzusu yəni bir başqa cürdür deyirlər. Hər kəsin evində ruzu olsun, hər kəsin süfrəsi, masası bərəkətli olsun və ən əsası doğmalarımızı, sevdiklərimizi unutmayaq, onların yanında olmağa çalışaq və ətrafımızdakı insanlara da paylaşmağı öyrədək və paylaşmağı da özümüz öyrənək. Və səhər-səhər yenə də deyirəm, çox danışmaq istəmirəm, musiqi ilə günümüzə başlayaq. Sabahınız bir daha xeyir olsun.
səhər-səhər xoş gəldin. Sabahın xeyir olsun. Sabahın xeyir olsun. Biz izləyən hər kəsin sabah xeyir olsun. Günü xeyirli başlasın. Ay, bəyəm əslində dedim, biraz toxundum ona ki, bizim gözü yolda qalan axsaqqallarımız, ağ birçələrimiz var. Ümumiyyətlə, onlar haqqında danışanda çox kövrəlirəm, ona görə çox geniş danışmaq istəmirəm. Və bir də bizim körpələrimiz, övladlarımız var. Hansı ki, onların da isti bir yuvaya, isti bir ailəyə ehtiyacları var. Və elə bax, bu ay da elə bir aydır ki, çalışdığımız qədər, əlimizdən gəldiyi qədər biz onları da, yəni görməməzliyindən gələ bilmərik. Onlara da bir yardım əlini uzatmalıyıq, isti qucağımızı açmalıyıq. Bütün. Ona görə də Nigar, sən artıq yəni əmin ol ki, yaxşı əməllərdə bizdən öndəsən. Yox, əstağfurullah, hər kəsin əməli özünə görə yaxşıdır və Allah onu qiymətləndirir. Kimin əməli nə dərəcədə yaxşıdır, doğrudur, gözəldir. Allah hamının əməlini xeyrə calamış olsun, xeyrə yazmış olsun. Tutulan oruclar, edilən dualar Allah tərəfindən qəbul olsun inşallah. Amin. Bizim də əlimizdən nə gəlir bugün? Bu səhər bizim də əlimizdən yalnızca sizə musiqilər təqdim etməklə bayramı qeyd eləmək gəlir. Elək.
çaresiz qalanda ayrılır o dəqiqə. Çaresiz qalınca məcbursan. Çünki artıq bir insan ki, səni çaresizliyə düçar eləyib, məhkum eləyibsə, yəni çıxış yolu. Aman Allah, aman Allah. Yəni insan niyə görə başqa bir insana görə çaresiz olmalıdır axı? Qurban olum, çarəni Allah Taala'dan diləyək, Allah Taala'dan istəyək. Yəni, başqa bir bəndə kimdir ki, səni gəlib çarəsiz qoysun, Nigar? Yox, qoyunca qoyurlar. Can bacı. Olunca olur. Ona görə də biz çalışdığımız qədər hər kəsə əsəblə yox, səbirlə cavab verməliyik. Çox balaca bir, canlı bir şey istəyirəm səndən. Amma xalq musiqisi olsun, xahiş edirəm. Xalq mahnısı. Hə, Nigarın səsini, onun o boğazını, yəni bilməyən yoxdur. Əgər bilmirsinizsə də, mən sizə balaca bir fürsət yaradıram burada. Tamam, olsun. Mən aşıq oyanınca, mən yanım oyanınca, mən aşıq oyanınca, mən yanım oyanınca, kəsim yastığı yanım bala yalvarım oyanınca, kəsim yastığı yanım bala yalvarım oyanınca, nalaydı yarım nalaydı, qapqara bir çay olaydı, hamıya çirkin olsam da bala yarıma göy çay olaydı, hamıya çirkin olsam da yarıma göy çay olaydı. Qapının arxasında da gözləyən ifaçımız da bir canlı oxuya-oxuya bura gəlsəydi, Nigarın avazına, səsinə bir hay versəydi. Yar gərək yarın qaydinə, qala yalvara yalvara, küsür ben hər an könül, ala yalvara yalvara, yar gərək yarın qaydinə, qala yalvara yalvara, küsür ben her an könül, ala yalvara yalvara, yara yalvara yalvara, kaldım yalvara yalvara, yarma yalvara yalvara, kaldım yalvara yalvara.
Teşekkür ederim. Hoş geldin. Hoş gününüzə gələk. Bu gözəl gündə, bu özəl gündə doğrudan xalqımız üçün, bütün müsəlmanlar üçün, müsəlman İslam dünyası üçün özəl olan bu bir gündə, bu bayramda, Ramazan bayramında məni dəvət etdiyinizə görə təşəkkür edirəm. Biz ailəlikcə sizin verilişinizi sevirik, izləyirik, biləsiniz. Biz də sizi sevirik. Mütəmadi olaraq baxa bilməsəm də, amma düşdü. Yəni kanallarımızda imkan yarandı ki, mən baxım, bizim kanallarımıza evdə olun. Sizin efiri qaçırmıram, baxıram. Ay, rica edirəm, rica edirəm və xahiş edirəm. Yəni dönə-dönə həftənin sonu olan kimi, çünki burada Şənbə bazarda nə baş verir? O hər bir şey ekspromt alınır bizdə. Ona görə ki, səmimiyyətimizlə, təbiiliyimizlə sizin qarşınıza gəlməyə çalışırıq. Ona görə bir söz ifadə etdin, işlətdin, səmimi. Kaş cəmiyyətimiz ki var, cəmiyyətimizin iş olmasa bir 30% səmiyyət üstündə qurulardı, səmiyyətlik bir 30% inkişaf eləyərdir. Səmiyyət hiss olunur ama. Səmiyyət hiss olunur. Nə yaxşı vardı, olmasa nə olardı bəs? O səmiyyət olmasa nələr olardı, bir dənə düşünək. Mən ümumiyyətlə səmiyyətin vurğunuyam, dəlisiyəm. Səmimi insanları da görəndə, nə bilim, valla, nəyim var, canımı demirəm, nəyim var verməyə hazıram o insanlara. Yəni o səmiyyət də təmənnasız səmiyyət olmalıdır. Hə, əlbəttə ki, kaş ki elə olsun. Bütün İslam dünyasının, xalqımızı, Azərbaycanımızı təbrik edirəm Ramazan bayramı münasibəti ilə. Oruç tutanların bu bir ayı həm istisi oldu, həm soyuğu oldu, nə bilim, çətinliyi oldu. Əlbəttə ki, əl xüsusda bu pandemiya dövrü, koronavirusun... Bəli, bəli, elə bir vaxtda düşdü ki, bəyək onu qeyd elədik. Böyük bir zərbə vuran vaxtında mən bu oruç tutan, bu ağırlara, bu acılara, nə bilim, bu istiraflara tab gətirərək Allahın yolunu gətirən insanları təbrik edirəm, can sağlığı diləyirəm hər birisinə. Qoy xalqımız hər zaman əmin-amanlıq içində olsun. Azərbaycanımızı biz... İstər idmançılarımızın sayəsində, istər Azərbaycanımızın artıq öz brendləri var, bilirsiniz, Azərbaycan məhsullarımız var, onların sayəsində, istər musiqimizin sayəsində və ələ xüsusda muğamımızın sayəsində biz artıq dünyada tanıtmışıq. Bəli. Ona görə də sizin hamınızla bir-bir qürur duyuruq. Çox sağ olun. Sizinlə fəxr edirik. Minnətdarıq. Mən nəyə sevinirəm? Ən çox mənim şad olduğum odur ki, bizim kanallarımızda, bizim doğma kanallarımızda sizin kimi dəyər verən, verməyi bacaran və daxiləni, yəni bunu əzbərçi yox. Mən əzbərçidən qaçanam və xoşum gəlir əzbərçi insan. Bir sözü deyirsənsə, ya ürəkdən deyəsən, ya da hiç deməyəsən. Bax, sizin kimi demirəm ki, şükürlər olsun ki, azdır. Yəni, var. Var, var. Amma nə yaxşı ki, var. Çünki bir ara bir müddət məsafə oldu ki, o məsafədə bizim efirlərimizə, yəni layiq olmayan, yaraşmayan aparıcılar gəldi, oldu. Amma indi şükürlər olsun ki, şov dünyasında elədir. Doğrudan, doğrudan elədir. Aparıcıların arasında da elədir yəni. Amma sevindiricidir ki, artıq bax sizin kimi içdən duyan, musiqini duyan, dəyər verməyi bacaran, mən baxıram səhərdən elə sizin verişinizi izləyirəm. Görürəm ki, qonaq gəldiyim vaxta kimi o qədər dəyərli ifaçılar çağırmışsınız. Elə birini qeyd elədiniz, mirələm bu, maşallah. Ecazkar səs sahibi, mədəniyyət, əxlaq göstəricisi, efir mədəniyyəti elədir ki, gərək o ifaçıya baxırlar. Bir dəfə Arif müəllim, mənim ustadımı salamlayıram, bayram mübarək olsun. Arif müəllim dedi ki, dedi, bala, məni deyir, toya çağıran ən çox bilirsən, niyə çağırır? Dedim ki, niyə ayacı, niyə, nəyə görə? Dedi, oxumağım bir tərəfə, mənim elə şəxsiyyətim bəs eləyir. Məni toyuna çağıran, toyunda ifa etdirən, həm də şəxsiyyətimə görə çağırır ki, baba, oğul, sənin toyunda bu şəxsiyyət ifa eləyib. Sənin övladında qoy, sənin kasetinə baxan, toy kasetinə baxan da desin ki, mənim toyumda ifa eləyən belə bir şəxsiyyət olub, ona oxşuyum. Yəni, mən onu layiq bilirəm. Ona oxşuyum, ona. Öz avrama, salmağa. Çünki, bilirsiniz Zümrüt xanım, biz efirdə nümayiş etdiririk də bizim mədəniyyətimizi və milyonlar baxır bizə, o qədər bizlərə oxşamaq istəyənlər var ki, nümunə götürənlər var ki. Eləcə də müəyyənində demirəm, bunu da o saat şirdəcəklər, deyəcəklər ilkin yenə dedi nəysə. Eləcə də elələri var ki, layiq olmayanlar çıxırlar, onlar da göstəricidir, onlar da göstəricidir, onlara da kimsə oxşamaq istəyir, amma onlara oxşamayın. Əsl, yaxşı şəxsiyyəti olanlar oxşayın, buradan səslənir. Yaxşı nümunə, yaxşı nümunələr gəlsin gözümüzün önünə və yaxşı nümunələri oxşamaq üçün də bu yaxşı insanları, bu işini bilənləri, peşəkarları da biz, yəni gələk, insanlara təqdim eləyək. Anlarsan da nə demək istəyirəm? Yəni, düzgün təqdim etmə başqa bir şeydir. Ona görə də, əziz şov əhli,
Necə ki biz son bu aylardan dərs çıxarmağa çalışdıq. Məncə elə bax bugün bu müqəddəs bayram günündə də yenə də bir-birimizə can deyib can eşidərək hər kəs bir-birindən heç olmasa bir hal-əhval tutsun. Hər kəs heç olmasa bir-birinin bayramını təbrik eləsin. İndi biz burdan hər kəsi onsuz da təbrik edirik. Bu istər bizim adi izləyicilərimiz olsun, istər şov aləmi olsun. Əsas odur ki, biz hamımız eyni yəni millətik. Biz Əlbəttə. Hamımız eyni yerdən su içirik, siz, eyni yerdən çörək yeyirik. Yəni biz birik. Heç olmasa bu dil ki var, onsuz da qəlbdə müəyyən o deyirsiniz də show biznesimizdə o müəyyən çatışmayanları ki var. Qəlbdə onsuz da olacaq yenə. Yenə qıracaqlar bir-birini, yenə nə bilim müəyyən söz-söhbət yaranacaq. Amma heç olmasa dildə biraz şirinlik olsun, bir-birimizə can demək, bir gözəl şairlərimizin bir gözəl kəlamı var deyir. Can deməklə candan can əskik olmaz. Bəh-bəh. Sınıq könülləri açar şad edir. Bəli. Çor deməyin xeyri nədir həyatda? Abad könülləri pərişan edər. Belə Ramazan özü də can deyin, can eşidin bir-birinizə heç olmasın. Ramazan ayı özü bir pərdədir. Bəli. Nikbinliyin, bədbinliyin aradan götürülməsi üçün bir pərdədir. İnsanlar əsəbləşəndə, çünki çox vaxt qırıcı oluruq, əsəbləşəndə bir-birimizə, yəni sonradan peşman olacağımız sözlər deyirik. Amma bu ay elə bir aydır ki, o əsəbləşən anda mən orucluyam deyərək, yəni sən o addımı atmaya bilirsən. Ona görə də bu pərdə nəinki bu ay, bu pərdə həmişə hamının arasında mütləq olur. İnşallah. İndi bu dediklərimdən sonra əziz İlkin bəy məndən küsün görüm. Elə heç kim küsməsin bir-birindən arzu edirəm. Boyda dağ olar İndi benden küs görür
yersiz umup küskürüm, dağlar boyda dağlar, dağlar boyda dağlar. Sakince yanından ötüşerem, saçı saçından uzun söğütle öpüşerem, söğütle öpüşerem. Nermemi yeşiden de men yadına düşerem, men yadına düşerem. Nermemi yeşiden de men yadına düşerem, men yadına düşerem. Yersiz umup küskürüm, dağlar boyda dağlar, dağlar boyda dağlar. Biz size gelende yaharlarım şaşarsa, gözümün kabağımda an tutup alışarsa. Gördüğüm yuhuları kızlara danışarsa, yersiz umup küskürüm, dağlar boyda dağımlar. İndi benden küskürüm, indi benden küskürüm. Yersiz umup küskürüm, dağlar boyda dağımlar. Dağlar boyda dağımlar. Dağlar boyda dağım var, dağlar boyda dağım var. Bəli, əsl musiqidən zövq aldığımız bir səhər oldu bu səhər. Bizə yeni qoşulanlar varsa, sizə çox şey itirmədiniz deməyəcəm. Çünki çox şey itirdiniz. Çünki geridə qoyduğumuz Şənbə Bazarın bax o saatında bir-birindən dəyərli ifaçılarımız səhər-səhər sizin üçün bu özəl gündə, bu özəl bayram səhərində konsert verdilər. Və ümumiyyətlə, Ramazan ayında insanlar bir başqa cür gözəlləşir deyirlər. İnsanlara bir başqa paklıq gəlir, üzlərinə nur gəlir və ayrı bir gözəllik gəlir. Və mən inşallah ki, dua edirəm, istəyirəm ki, bax, bu gözəllik qəlblərdən gəlsin. Ən birinci, qəlb və ürək təmiz olsun ki, elə o paklıq, o gözəllik də insanın onsuz da simasına mütləq yansıyır. Məsələn, Roza Zərgərli kimi.
xoşuma. Sabahlarınız xeyir olsun. Hər kəsi xoş gördük. Bir-birinə gözəl qonaqlar bilirəm ki, sən efirində hər zaman olur. Amma sən bir təhlükəsən. Niyə təhlükəsən? Mən izah edeyim də. Gözəl musiqinin təhlükəsisən. Çünki ən gözəlini verirsən. Ən dadlı şeylərin təhlükəsisən. Ən dadlıları yeyirsən. Və ən gözəl bayram konsertləri də mən sənin efirində olur. Ona görə sos diqqət bizə baxın. Bəli, səhər-səhər doğrudan da təhlükə gəldi. İndi yenicə yuxudan oyanıb bizə qoşulanlar. Bayaq dedim, ki, çox şey itirdiniz əslində. Rozanı qaçırmadım. Əsas odur. Hə, çox şey itirməziz. Mən gəldim ya, şimdi hər şey iyi olacaq. Mübarək olsun bu ayın, bu bayramın. Sənin deməməzdim. Əslində mən hər zaman bir təbrikim var hər zaman. Bütün bayramlara da bunu aid edirəm. Amma bir ara oturdum, düşündüm ki, məhz bu təbrik Ramazan ayına uyğun gəlir. Mən arzu edirəm, hər kəsin evindən körpə səsi, axsaqqal tövsiyəsi heç zaman əski olmasın. Evinizdə ruzi bərəkət olsun. Ən xoş, dadlı təamlar sizin masada olsun. Və ən dadlı sözlər sizin evinizdə deyilsin. Ay, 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 nə gözəl, nə gözəl bu arzudur. Şairlik damarı, şairlik tərəfi tutanda Rozanın. Bax, belə olur. Əslində, evdə axsaqqalın və ağbirçən olmağı artıq özü bir ruzudur. Onlar varsa xoş niyyət də var, onlar varsa xoş tövsiyələr də var, qayğı da var. Gimme.
Bəli, aktrisalıq məharətindən çox gözəl istifadə eləyərək Roza Zərgərli oxudu sizin üçün və getdi. Bu səhər mən çox inanıram ki, əlinizdən gəldiyi qədər sizə konsert dadında bir gün yaşatmaq istədik. Çünki bir ay boyunca səbirlə, təmkinlə, dualarıyla, xoş niyyəti ilə orucunu tutan hər kəsin bugün bayramıdır və onların sevinməyə, onların səhər-səhər əylənməyə məncə ehtiyacları var və onlar buna layiqdirlər. Al əlvan geyimi ilə və o möhtəşəm ifası ilə məncə bu səhər o da burada olmalıdır. Gəlməzdi ki, eşqə düşəm Hər gün səni sevməkdən başqa yoxdur peşəm Gözlərim danışar sevgimdən, əllərim toxunar Sənə qarşı olan hisslər ürəyimdən oxunar Gəldi Gülay bu səhər.
sabahın xeyir olsun. Necəsən? Gözəlsən, maşallah. Sən necəsən? Bugün hamımız yaxşıyıq, maşallah. Gələn bütün qonaqlarım pozitiv, hamısı güləriz. Al əlvan geyinmişsən və bayaq deyirdim, ha ki o qəlb gözəl olanda üzə vurur, simaya vurur. Bax, Gülay elələrindəndir. Çox sağ ol, Zümrüt, minnətdarım, çox sağ ol. Hər zaman özəl günlərdə, bayram günlərində unutmursan mənim, buna görə çox sağ ol, necə deyim, hər zaman çalışam ki, yaxşı olum, insanlara yaxşı aura, yəni ötürməyi bacarım. Bir an değişti hayatım.
aşık ol, herkes senden danışsın. Eminim bir Hacı Nazim imzası var bunda. Ha, bu yeni mahnımızdır. Eksklüziv senin benim için de ifa etti. İlk defa bugün seslendirdim. Hacı Nazim musiksi Ali Qafarlı sözleri. Bak, o intizarda kalan izleyicilerimiz artık rahat olun. Çünkü müğennilerimiz sözün əsl mənasında işe, gücə geri dönüblər. O ki kaldı bugünkü səhərimizi elə Gülay'la beraber sağollaşmak istedim sizinle. Belə bir gündə, belə bir səhərdə mən çox şadam ki, məhz bugün şənbə bazar gününə təsadüf elədi. Bir daha təbrik edirəm bütün izləyicilərimizi, bütün müsəlman dünyasını, oruç tutan, niyyəti olan hər kəsin bayramı mübarək olsun. Allah bizim hamımıza yar olsun. Amin inşallah. Hər kəsin bayramı mübarək. Allah hər kəsin qəlbinə görə versin. Allah hamıya yar olsun. Amin. İnşallah ki, hər zaman gözəl günlər yaşayaq. Çətin günlər olmasın. Amin inşallah. Azərbaycanımız üzün həmişə gülsün. Əziz Azərbaycan.